Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında hərbi qulluqçuların statusu, hərbi xidmət keçmə əsasnaməsinin təsdiq edilməsi barədə, əmək pensiyaları və hərbi vəzifə və hərbi xidmət haqqında qanunlara dəyişiklik layihəsi birinci oxunuşda müzakirəyə çıxarıldı. Yeni qanun layihəsində hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 ildən 25 ilə çatdırılması təklif olunur. Müzakirələr zamanı qeyd edildi ki, bu hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etmək məqsədi daşıyır. Orduda qulluq etməyin, orduda qulluğun davam etməyin istəyi olan şəxslər çoxalır. Yaş həddini onlara görürüz ki, hansısa bir hədd yarada bilərdi və s. Ona görə biz bu yaş həddini artıraraq onlara inkişaf və yenə də qulluq eləməyi şəraitini yaradırıq. Lakin bunu etdikdə onların o pensiyaya çıxmaq hüququnu pozmamaq üçün biz həmin faizləri onun üstünə gəlirik. Hətta bu faizlərdə digər qurumlarda 2% olduğu halda 3% onlara sayılacaq. Müzakirələr zamanı deputatlar hərbiçilərin ərzaq pulunun artırılması təklifini də irəli sürdülər. Hərbi qulluqçuya bir ay ərzində filan qədər çörək, filan qədər un, nə bilim, nə və s. Onlar hamısı hesablanıb, gələcəkdə haradasa 210-220 manat civarında həmin məbləğin qaldırılması gözlənilir. Maliyyə Nazirliyi onun üzərində işləyir. Hərbi qulluqçuların statusu haqqında qanuna edilən dəyişikliyə əsasən isə hərbi qulluqçular mülki təhsil müəssisələrində təhsil ala biləcəklər. Bundan başqa müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları, gizirlər və miçmanlar üçün dinç dövrdə həqiqi hərbi xidmətdə olmağın son yaş həddi 45-dən 48-ə artırılır. Müzakirələrdən sonra qanun layihələri plenar iclasa tövsiyə edildi. Əntiqə Fərəcova, Nuran Ələkbərli, ASTV Xəbər.